Dünyaca məşhur olan Əshab-ı Kəhf ziyarətgahı. Bura hər il minlərlə insanın pənah gətirdiyi müqəddəs ocaqdır. İnsanların şəfa tapmaq, niyyət üçün üz tutduğu bu məkan Naxçıvanın ən qədim tarixi abidəsi kimi turistlərin də ən çox elə ziyarət etdiyi yerlərdəndir. Əməkdaşımız Rəşad Vəkiloğlu Naxçıvandan yeni qayıdıb, görək bizə necə reportaj hazırlayıb. Əsrlərdir insanların inan və ümid yerinə çevrilən Əshab-ı Kəhf abidə kompleksi Azərbaycanın ən məşhur dini turizm obyektidir. Təkcə Naxçıvan və Azərbaycanın digər bölgələrindən deyil, həm də Türkiyə və İrandan hər il minlərlə ziyarətçi bura axın edir. Naxçıvanda yerləşən və minilliklər yaşı olan Əshab-ı Kəhf mağarası Azərbaycanın ən məşhur və ən qədim ziyarətgahlarından biri olmaqla yanaşı, eyni zamanda elə ən qədim tarixi abidələrdən biri hesab olunur. Təsadüfi deyil ki, bu ziyarətgahın adı da Qurani-Kərimdə çəkilir. Əshab-ı Kəhf mağarasının quruluşu və coğrafi mövqeyi də onu deməyə əsas verir ki, bura Azərbaycanın ən qədim ilk yaşayış məskənlərindən biri olub. Minlərlə yerli və əcnəbi ziyarətçi niyyətləri, arzuları qəbul olunsun deyə hər il min kilometrlərlə məsafə qət edib bu müqəddəs məkana pənah gətirir. Bura birinci dəfəmdir gəlirəm. Bu ziyarətçi haqqında əvvəlcədən məlumatınız var mıdır? Hə, bilirəm dayı, bu Quranda gəlib də, bunun amrını gəlməyə bura lazımdır. Gələ bunlar görə etiqadı bir yazdı qəbulaşə yaxşılaşa. Hardan gəlmisiniz? Bakıdan. Niyyətiniz nə idi? Oğlumun qurbanlığı var idi, əhd eləmişdim, onu kəsdik. Əshab-ı Kəhf ziyarətgahına gələn ziyarətçilərin daha çox üst tutduğu yerlərdən biri də Şəfa daşının yerləşdiyi bu ərazidir ki, hansı ki, inanca görə xəstə insanlar ziyarətgaha gəlib bu daşın üzərinə uzanıb şəfa taparlar. Ziyarətə gələnlər Əshab-ı Kəhfin sonuncu mağarası Damcılıya qalxmaq üçün 862 pilləkəni qət etməli olurlar. Buraya çatana qədər ziyarətçilər yol boyu ətrafdakı kol və ağaclara əl yaylıqları, lent və parsa hissələri bağlayırlar. Yeganə pirdir ki, Quranda adı çəkilib, 16-cı surə, Əl-Kəhf surəsi, Pişera, mağara deməkdir. Birinci dəfə mənim atamı gətiriblər bura, çox ölkələr deyir ki, bizdədir bu pir. Amma mənim atam, Professor Seyid Ağudunlay, subut eləyibdir ki, bu bizdə Naxçıvanlıdır, bu bizim pirdir. Bakı şəhərindən gəlmişəm, mən bura 1 yaşından gəlirəm, 14 ildir bu ziyarətgaha gəlirik ki və hər il qurban kəsirik. 2003-cü ildə ağır xəstə oldum, yataqda olanda yeriməyi arzu eləyib, buranı öz ayaqlarımdan ziyarət eləməyi dua elədim, o qəbul oldu. Oğlumun, qızımın universitetə girməsi üçün niyyət elədim, o qəbul oldu. Haçapə, Müəccir dağlarının arasında 1665 metr yüksəklikdə yerləşən Əshab-ı Kəhf ziyarətgahı 3 mağaradan ibarətdir. İlk dəfə 1998-ci ildə Azərbaycan Respublikasının prezidenti Möhtərəm Heydər Əliyevin tapşırığı və himayəsi ilə tikinti bərpa işləri aparılmışdı və yenidən tikinti abadlıq işləri aparılaraq 2006-cı ildə aşağıda inzibati binalar, bir qonaq evi, 2 mağaza, əlavə aşağıda qəssabxana vardır. Təkcə ölkəmizdə deyil, İslam ölkələrinin bir çoxunda məşhur olan Əshab-ı Kəhf ziyarətgahı inanclara görə daha çox mənəvi təmizlənmə və Allaha yaxınlaşma yeri hesab olunur. Elə bu səbəbdən də hər il əzəmətli Əshab-ı Kəhfi ziyarət etmək üçün minlərlə müsəlman buraya üz tutur. Rəşad Vəkiloğlu, Çingiz Kamal, Space Xəbər, Naxçıvan.